mənim müraciətim prezidentədir. Ağdam rayon məmurlarının öz başınalığı ilə əlaqədar müraciət edirəm cənab prezidentimizə. Əlimdə faktım olubla, mənim başım oynasır. Kanalımıza müraciət edən Ağdam rayon 4 yol bir qəsəbə sakini Səxavət İbayev bildirir ki, onun əlində faktları olmasına baxmayaraq Ağdam rayon prokurorluğu və məhkəməsi onun işinə düzgün baxmır. O deyir ki, bununla bağlı baş prokuror Kamran Əliyevin qəbulunda olub və baş prokuror bu işə düzgün baxılması üçün göstəriş verib. Lakin nədənsə müsbət nəticə əldə edilməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçı İlham Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Mənim müraciətim prezidentədir. Ağdam rayon məmurlarının öz başınalığı ilə əlaqədar müraciət edirəm cənab prezidentimizə. Mənim əlimdə faktım olubla Ağdam rayon prokurorluğu, Ağdam rayon məhkəməsi mənim başımı oynasır. Qərarı götürüb korrupsionerin xeyrinə veriblər. Bununla bağlı mən ayın aprelin 11-də baş prokuror cənab Kamran Əliyevin də qəbuluna girdim. Qəbulunda oldum və baş prokurora mən dedim, o da göstəriş verdi ki, bu işə düzgün baxasın. Ağdam rayon prokuroru da orada baş üstə dedi və o gedəndən sonra görünür ki, baş prokuroru Ağdam prokuroru aldatdı. Gedirəm Ağdam rayon prokurorluğuna, məni Valeh Məmmədov, pom prokuror Valeh Məmmədov məni insan yerinə qoymur. Məni çox aşağılayır və mənə deyir ki, sənin işini səhv qərar çıxardan Ağdam rayon məhkəməsinin hakimi Mahir Niftalıyev. Mən də gedib Mahir müəllimə müraciət edirəm Ağdam rayon məhkəməsinə. O da deyir ki, yox. O qərarı, səhv qərarı da çıxardım. Ağdam rayon prokuroru çıxardım. Ona görə mən bu qərarı çıxartmışam. Məni ortalıqda aşağı yuxarı oynadılar. Məni insan yerinə qoymadılar. Cənab prezident, sizdən xahiş edirəm, göstəriş verin. Bir araşdırma geçsin, görək. Ağdam rayon məmurları niyə bir belə öz başınalıq edir? Niyə bir belə cəmaatı əzir? Sizdən xahiş edirəm, məni qəbul edin. Bizim dərdimizi eşidin. Bizim səsimizə səs verin. Bizi çox incidirlər bunlar. Cənab prezident, sizdən xahiş edirəm. Ağdam rayon pom prokuroru Valeh Məmmədovla bağlı, Ağdam rayon məhkəməsi Mahir Niftəliyevlə bağlı məni şəxsən və təxirə salınmaz qəbul edəsiniz. Sizdən çox xahiş edirəm. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.